Hər vaxtınız xeyir, əziz izləyicilər, kanalımıza abunə olub like etməyi unutmayın. Oktyabrın 5-də Bakıda və Abşeron yarımadasında hava kəskin soyuyacaq. Xəbər verir ki, gün ərzində paytaxtda yağış yağacaq. Oktyabrın 5-də havanın temperaturu digər günlərə nisbətən 4-5 dərəcə soyuq olacaq. Gecə havanın temperaturunun 12-13 dərəcəyə düşəcəyi gözlənilir. Oktyabrın 6-dan yağıntının kəsəcəyi və havanın 24 dərəcəyə dək isinəcəyi gözlənilir. Xaçmaz rayonunda müşahidə edilən güclü yağış elektrik təsərrüfatına ziyan vurub, 20-yə yaxın kənd işıqsız qalıb. Xəbər verir ki, hazırda rayonun 20-dən çox kəndində elektrik enerjisinin verilişində fasilə yaranıb. Belə ki, Əhmədoba, Müşkür, Hacı Əhmədoba, Qaracəli, Həzərli, Qusarçay, Çiləgir, Çınartalı xətləri istiqamətində yerləşən 20-ə yaxın kənd qaranlığa qərq olub.